Bugünkü videomuz cep telefonunuzun bateriyasının daha uzun müddətdə qalması haqqında olacaq. İlk olaraq yaxşı bir şarj səviyyəsi müəyyən edin. Hal-hazırdakı telefonların çoxunda baterikalar litium-ion bateriyalardır. O bateriyanı 50% və daha yüksək səviyyədə saxlayır. Bu faizin altına düşərsə, hətta bir az da olsa onu doldurmağa çalışın. Həmişə daşına bilən şarj cihazı gətirə, yaxud şarj kabelini iş yerində buraxa bilərsiniz. Hər vəziyyətdə bateriyanın 20%-dən aşağı düşməsinə icazə verməyin. Tövsiyə edirik ki, bateriyanın faizi 50%-dən mümkün qədər bir az aşağı düşə bilər. Amma onu hər zaman 100% saxlamaq olmaz. Çünki bu üsul da bateriyanın ömrünü azaldan nüanslardandır. Telefonunuzu ayda bir dəfə tam həcmdə doldurun. Bu qaydanın bir istisnası var. Mütəxəssislər ayda yalnız bir dəfə bateriyanı 0%-dən 100% qədər şarj etməyinizi məsləhət bilir. Həm istiliyə, eyni zamanda soyuqluğa diqqət edin. Telefonunuzun istilik kompleksindən qaçmaq üçün əlinizdən gələni edin. Xüsusilə də doldurulan zaman. Birbaşa günəş şüalarının təsirinə məruz qalacaqsa, telefonunuzu yaxşı olar ki, avtomobildə şarj vəziyyətinə qoymayın. Həmçinin istilik verilən istənilən mənbənin yanında telefonu bateriyaya qoymaq səhv addımdır. Məsələn, televizorun arxasına və yaxud sobanın yanına. Telefonunuz eyni zamanda soyuqları da həssasdır. Telefonlarınızı birbaşa aşağı temperatur olan otaqda şarj etməyin. Nə qədər qəribə səslənsə də, son günlər insanlar inanırdı ki, smartfonu soyuducunun içində qoymaqla onun istiliyini azaltmış olacaqlar. Düzgün şarj alətlərindən istifadə edin. Biz məsləhət görmürük ki, istənilən şarj alətindən telefonunuzun bateriyasını doldurmaq üçün istifadə edəsiniz. Hər zaman telefonunuzun orijinal şarj alətindən istifadə edin. Əgər orijinal olanı xarab olarsa, məyus olmağa dəyməz. Ən azından sizə zəmanət verilən orijinala yaxın keyfiyyətli cihaz alın. Amazon, eBay və yaxud AliExpress-də satılan şarj alətlərinə etibar etməyin. Onlar telefonunuzun bateriyasını doldursa da, amma bu onu daha yararsız edəcək. Beləliklə, büdcənizdən bir qədər daha çox pul xərcləməklə daha etibarlı markadan məhsul almaq olar. Əgər bu telefonunuz da eyni marka deyilsə belə təəssüflənməyin. Çünki sizin telefonunuza uyğun başqa etibarlı markanın şarj alətindən də istifadə edə bilərsiniz. Bu tərz videoların davamının gəlməsi üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.